Salam aleyküm değerli dostlar, değerli izleyiciler. Bu günler Binə qəsəbəsində sizlere iPhone rəngində 3 otaqlı tam təmirli, qiyməti 50 min Azərbaycan manatına olan həyət evimizin çəkilişinə gəlmişik. Bu arada seviminiz Ayşə xanımın əlaqə nömrəsi 055 570 96 40. Salam dəyərli TikTok izləyicilərimiz, bu möhtəşəm evdə hər birinizi salamlayıram. Evimiz çox gözəldir, paket bir evdir və sizi inandırım ki, büdcəsi də cibinizə uyğundur həqiqətən 50 min manata deyilir. Sayğaclar daxil olmaqla çox gözəl, çox şirin bir rəngi var. Həyətinə bir maşın sığır dəyərli izləyicilərimiz. Təbii ki, ətraflı şəkildə Rövşən bəyin təqdimatında görəcəyik. Əlaqə nömrəsini deyirəm 051 558 08 28. Mutlak sona kadar izleyin. Birinci bize qoyun, adamlar çöpləşdirməyin durun gəlin. Dostlar, Məscid küçəsində sizlərə çox möhtəşəm iPhone rəngli 3 otaqlı tam təmirli həyət evimizin çəkilişinə gəlmişik. Qiyməti 50 min. Ayşə xanımın əlaqə nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 055 570 96 40. İkisi də eyni oldu deyəsən. 051 558 08 28 055 570 96 40. Nəysə bunlar da. Dostlar, indi isə keçirəm evimizin içinə. Evimiz yerdən kürsülü, cüt daşla tikilib, tam təmirlidir. Koridor sistemli 3 otaq, sanitər qovşağı, mətbəx. Dostlar, indi isə evimizin koridoruna daxil olduq. Xanımlarımızı nəzarən. Evimizin gördüyünüz kimi gözəl mətbəxi var. Digər hissədən çəkim evimizin geniş, iri böyük bir zalı var. Evimizin gözəl qapıları var. Yataq otaqları çox geniş, iri yataq otaqlarıdır. Bütün pəncərələrin hamısı işıqlıdır. Bura digər yataq otağımızdır dostlar. Gördüyünüz kimi çox səliqəlidir. Evimizin bura sanitar qovşağı. Buyurun, real alıcılar əlaqə saxlasınlar. Allah hər kəsin xeyrini versin. Amin.